Dayan. Biraz gözle. O gündən bugünə anladıq bir çox şeyin dəyərini. Bəs indi dəyişə bilərikmi özümüzü? Misal üçün, işimi sevmirəm demərəm əsla. Qulaqlarımla dinləyəcəm. Qulaqlıqla yox daha. Utanmayacağım rəqs etdiyimə görə. Hər yeməyin dadını çıxaracağım sevdiklərimlə. Gördün, bacaracaq biz birlikdə. Və hər zaman bu cümləni xatırladacağım özümə. Yepyeni bir həyəcanla qatıl həyata.